İqtisadiyyat Nazirliyinin çağrı mərkəzinə necə müraciət etmək olar? İqtisadiyyat Nazirliyinin aparatı strukturuna daxil olan və tabeliyindəki qurumlara 195-1 çağrı mərkəzi vasitəsilə müraciət edə bilərsiniz. Bunun üçün istənilən telefondan heç bir əlavə kod tələb olunmadan sadəcə 195 nömrəsinə zəng etmək və menyuda bir düyməsini seçmək kifayətdir. Çağrı mərkəzinə nazirliyin və tabeli qurumların fəaliyyət istiqamətləri üzrə məsələlərlə bağlı müraciət ünvanlaya, həmçinin səsli menyu vasitəsilə lazımi məlumatları əldə edə bilərsiniz. Araşdırma tələb edən müraciətlər qeydə alınaraq nazirliyin aidiyyəti strukturları tərəfindən müvafiq tədbirlər görülür. 195-1 çağrı mərkəzinə ölkənin istənilən regionundan stasionar telefonla birbaşa zəng etmək mümkündür. Göstərilən xidmətlər ödənişsizdir. Mərkəz rəsmi iş günlərində saat 9:00-dan 18:00-a dək fasiləsiz olaraq canlı rejimdə fəaliyyət göstərir.